Arif Rəhimov 1936-cı il iyulun 9-unda Qubadlı rayonunun Əyin kəndində anadan olub. 1965-ci ilin iyulunda 34 yaşında ikən qəflətən vəfat edən qardaşı Şamonun vaxtsız vəfatından bir müddət sonra atası və anasının razılığı ilə qardaşının adını yaşatmaqdan ötürü adının qarşısına Şamo adını qəbul edib Şamo Arif olub. O, həm də geologiya və mineralogiya üzrə tanınmış alimdir. 1954-cü ildə Neft Sənayesi Elmi Tətbiqat Lahiyyə İnstitutunda çalışmışdır. Onun 1961-ci ildə Rəhimovla birgə çap etdiyi Xəzər və Neft kitabı bugünə qədər öz aktuallığını saxlayır. Ədəbi fəaliyyətə 1960-cı illərdən başlayıb. İlk olaraq Qoşa Çınar hekayəsi çapdan çıxıb. Az sonra 1964-cü ildə Gözdağı Pavesti və Anamın Yuxusuna Girməsin romanı çap edilib. Ən nəhayət sonuncu romanı Qınamayın Məni olub. Bundan başqa dövrü mətbuatda tez-tez publisistik və elmi məqalələr ilə çıxış edir. Şamo Arif 16 iyun 2012-ci ildə vəfat etmişdir.